Salam, Real TV-də əməkdar müəllim, filologiya elmləri doktoru, professor, yazıcı Zahid Xəlilin profilidir. Zahid müəllim, hər vaxtınız xeyir olsun. Hoş gördük, hoş gördük. Zahid müəllim, mənim uşaq vaxtı, yəni daha doğrusu məktəb illəri deyək, elə uşaq vaxtında götürək, yəni xoş, elə deyək, televiziya ilə bizi bağlayan bir xoş dəqiqələr vardı, anlar vardı, sizin aparıcılığınızla bir uşaq verilişi vardı və hamımız ona maraqla baxırdıq. Amma gəlinə başlayaq ilk növbədə Zahid Xəlilin kökündən, ailəsindən. Harada doğulmuşsunuz? Harada boya başa çatmışsınız? Necə bir ailədə böyümüşsünüz? Mən deməli Yevlaqda doğulmuşam 1942-ci ildə. Yəni 42-ci il təsəvvür edirsiniz, müharibənin ən ağır illəri idi. Yəni və onu da əslində mən sizə deyim müharibənin ağırlığını bizim uşaqlığımız hardasa 50-ci, 60-cı illərə qədər hiss elədik. Yəni, hiss elədik, nə hiss eləyirdiniz? Məsələn, iqtisadi cəhətdən çox ölkə yaxşı vəziyyətdə döyüldü. Yavaş, inkişaf çox templə getmirdi, çox yavaş-yavaş gedirdi. Onları hiss eləyirdik biz. Məsələn, mən indi məktəbə çanta ilə uşaqlar gedirdi, valideynlər narazılıq edir ki, uşaqlar çantanı apara bilmir, dərsi çoxdur. Bizim heç dərsliyimiz yox idi, bizim heç çantamız yox idi. Məsələn, mənim çantamı, anam mənim üçün bir çanta demişdi, adi parçadan. Məsələn, mən onu çox əzdiyə-əzdiyə, sevə-sevə aparırdım məktəbə. Və biz, deməli, mən 1942-ci ildə doğuldum, 48-ci ildə məktəbə getdim və 58-ci ildə orta məktəbə bitirdim. Mən universitetdə qiyabə oxumuşam. Qiyabə oxumuşsunuz? Bəli. Nəyə görə? Hansı bir səbəb vardı, yoxsa? Səbəb o idi ki, əvvələ mənim anam da çalışırdı ki, mən ilə qiyabə oxuyum, amma mən istəyirdim yəni oxuyum, amma girə bilmədim. Birinci gəldim, deməli, kəsilmədim, konkursa düşdüm. Sonra ikinci ilin qəbuluna qədər artıq qiyabi gedirdi. Tez verdim ora ki, birdən ola bilər də yenə kəsilərəm. Amma daxil oldum. Və qiyabı xoyuxuya mən jurnalistika ilə məşğul olurdum. Nasıl jurnalistika ilə məşğul olmuşsunuz? Bəli, mən jurnalistəm də, ixtisasçı jurnalistəm. Jurnalistikanı tutarmışam. Mən Yevlaqda, Goranboyda, qəzetlərdə deməli, ədəbi işləmişəm, müxbir işləmişəm, məsul katib işləmişəm, belə oralarda. Və günlərin birində çox təsadüfi bir iş oldu. Və bunu indi əslində, bu sözü mən ona görə deyirəm ki, qoy uşaqlar bilsinlər ki, həyatda ancaq bacarıqla, ancaq yaxşı çalışmaqla müəyyən müvəqqətlər əldə eləmək olar. Pedagoji Universitetə gələndə burada bir qəzet çıxırdı, Gənc Müəllim qəzeti. Bu qəzeti bunlar çıxarda bilmirdilər. Çünki jurnalist öyrədilər də, müəllim idilər, qəzetin redaktoru Kemal Qəhrəmanov idi, gözəl bir ədəbiyyat şansı idi, amma jurnalistikanın bu ayrı bir ixtisasda. Bu, mənə xahiş elədi ki, bu qəzeti bir nömrəsini mən çap edeyim, hazırlayayım, bir yaxşı nümunə kimi. Mən də bunu hazırladım, verdim. Rektor Şövqə Ağayev baxar qəzetə, deyər ki, bu Kemal müəllim, bu qəzetə indiyə kimi niyə belə buraxmırdı, nə yaxşı çıxıb, deyib ki, belə bir cavan oğlan var, mənə kömək edirdi. Və o dəqiqə məni işə qəbirlədilər, deməli, Gənc Müəllim qəzetində. Mən artıq, deməli, Yevlaqdan, qəzetdən çıxdım, gəldim Bakıya. Amma Zahid müəllim, jurnalistika ilə sırf məşğul olmadı sonra. Yəni, baxmayaraq ki, veriliş aparırdınız. İndi o da jurnalistika idi da, haradasa. Bəli, əlbəttə ki. Amma sırf siz getdiniz müəllimliyə. Bəli. Nəyə görə? Ona görə ki, mən müəllim müəssisəsinə gəlmişdim də, APİ-də işləyirdim. Mənim perspektivim o tərəfə idi. Mən deməli, mövzu götürdüm uşaq ədəbiyyatından, Azərbaycan uşaq ədəbiyyatının folklor nümunələri və deməli, onu müdafiə elədim, sonra da müəllim oldum. Yəni, Zahid müəllim, sizin uşaq ədəbiyyatına gəlişiniz də məhz mövzu götürməyinizlə bağlı oldu, yoxsa uşaq vaxtından bir növ valideynlərinizdən gördüyünüz o nəvaziş, qayğı, uşaqlara verilən xüsusi diqqət sizdə bu fikir oyatdı ki, mən də böyüyüb uşaqlara belə bir qayğı göstərəcəm, belə bir nəvaziş göstərəcəm. Yox, təəssüf ki, onların heç biri olmadı. Mən də belə idi. Mən böyüklər üçün şiir yazırdım. Şair olmaq istəyirdim Səməd Urğun kimi, Rəsul Rza kimi idi. Həmin böyük şairlər kimi şair olmaq istəyirdim. Özü deyilə, o dövrdə elə də şiirlər yazırdım. İlk şiirim, deməli, Vətənim şiiri idi. Yevlaqda, Yeni Yevlaq adına qəzet çıxırdı. Orada çap olunmuşdu. 58-ci ildə? 58-ci ildə. 58-ci ildə ilk dəfə şiir yazmışdı. 10-cu sinifdə oxuyurdum onda, 16 yaşında. Sonra gəldim Bakıya. Bakıya gələndən sonra da ki, demək, birinci kursda oxuyanda artıq mən ilk uşaq şiirimi yazdım. Hətta eşitmişəm ki, Səməd Vurğunun
Vaqif dramını oynayarken səhnədə uşaq məktəbli vaxtı hətta onu özünüzdən əlavələr eləmişsiniz. Bəli. Şeir yazmışsınız. Vaqif dramına müəyyən düzəlişlər etmişsiniz. Bəli. Yəni, düzəlişlər deyəndə bir iki misra, yəni bir beyt əlavə elədim. Nə tər oldu? Maraqlıdır. Mən deməli qılıncım var idi. Bu qılıncı belə qoyub bir yerdə Qacar rolunu oynayırdım. Belə-belə fırlayırdım. Birdən bu qılınc sürüşdü. Əlimdən düşdü, düz sürüşdü, getdi tamaşaçıların qarşısına. Fikirləşdim, onu mən nətər götürüm. Əgər mən durub gedib götürsəm, gülüş yaranacaq, bu da faciədir. Yəni, bütün bizim oyunumuz seç olacaq. Vaqif sözünü deyib qutarana qədər mən iki misranı uydurdum özümdən. Durdum ayağa, dedim ki, artıq qılıncım da düşür əlimdən. Niyə yaşayıram, niyə sağam mən? Getdim, qılıncı götürdüm. Həm də əslində bu Qacarın xarakterinə bir şey də əlavə elədi də, haradasa. Bunu yazandan sonra mən düşündüm ki, bunu deyəndən sonra mən deməli şeir, əgər bu sizə təkan oldu şeir. Bəli, əgər bu gərgin şəraitdə, gərgin vəziyyətdə mən bu iki misranı dedimsə, deməli mən şeir yaza bilərəm. Bəli. Zahid müəllim, mən hər halda uşaq ədəbiyyatının üzərində xüsusi anmaq istəyirəm. Deyirsiniz ki, böyüklər üçün şeirlər yazmışam. Amma sizin çoxlu kiçik yaşlı oxucularınız olub. Bəli. Bax, necə oldu ki, öz ətrafınıza o oxucuları yığa bildiniz? Yox, mən uşaq ədəbiyyatına keçdim də. Bunun keçməyində səbəbi belə oldu. Tam keçdiniz. Mən tam keçdim, əlbəttə. Yox, sonra yazdım da, böyüklər üçün yazdım. Amma indi məsələ burasındadır ki, tutaq ki, bax, mən böyüklər üçün kitab yazıram. Onu uşaq ədəbiyyatının adına çıxdılar. Çünki artıq məndə hardasa bir etiket yaranıb. Kompleks yaranıb ki, bəli, ki bu uşaq yazısıdır. Tutaq ki, Dəmir Yumruq dastanını yazmışam. Çox ciddi bir problemdir orada. Tutaq ki, çox ciddi məsələlər qoyulub. Amma hamı yazdı ki, uşaqlar üçün Dəmir Yumruq dastanı. Uşaqlar üçün deyil. Zahid müəllim, uşaq ədəbiyyatı ilə məşğul olan bir insanın öz xarakteri də, belə deyək, sadəlik, uşaq meyilli olmalıdır. Sizdə necədir? Sizi tez anlatmaq olur, sadə lövsüz, yoxsa hər şey ədəbiyyat, hər şey o masanın, o belə deyək, kağız və qələmin ətrafında baş verir. Başqa bir Zahid Xəlil də var əslində. Bizim böyük bir Başqurt yazısı var, böyük türk şairlərindən biridir, yazıçılarından biridir. O deyirdi ki, biz yaxın dostuyduq. O deyirdi ki, uşaq yazısı odur ki, öz uşaqlığını ömrünün sonuna qədər qoruyub saxlasın. O zaman uşaq yazısı ola bilər. Yəni, o mənada, sizin dediyiniz mənada, bəli, elə məni hər an anlatmaq olar. Amma eyni zamanda bir dəfə anlatmaq olar da, ikinci dəfə anlatmaq mümkün deyil. Çünki hər halda yaşım da böyükdür. Bəli, uşaq ədəbiyyatı üçün, deməli, birinci növbədə, insanın özünün o uşaqlığını, uşaqlıq keyfiyyətlərini, uşaqlıq təkcə allanmaq deyil ki, uşaqlıq həm də inanmaqdır, uşaqlıq həm də ətraf aləmdəki deməli cəhətləri uşaq gözü ilə görməyi bacarmaqdır. Və mən çalışmışam ki, uşaq gözü ilə görüm bunları. Aha. Və uzun illər, elə öncə də qeyd etdiniz, 70-ci illərdən ta 2015-ci ilə qədər təxminən 30 il deyək. Dövlət televiziyasında uşaq verilişinin aparıcısı olmuşsunuz. Zahid müəllim, ümumiyyətlə, uşaq verilişinin aparıcısı olmaq məsuliyyəti nə deməkdir və bu verilişin uzun müddət aparıcısının məhz Zahid Xəlil olmasının sirri nə deyidir? Yəni, tələb edirdilər ki, siz olasınız, yoxsa... Yox, elə ümumiyyətlə... Görünür, burada bir şöhrətpərəstlik hissi də var. Çünki heç kəs televiziyanı qoyub getmək istəmir. Çünki televiziya... Siz şöhrətpərəstsiniz onda. Yox, indi tam belə özünüzə götürməyin. Yəni insanda bir şöhrətə meyil də var. Yəni heç kəs deyənməz ki, mən görürdüm ki, mən istəyirlər, tələb edirlər, mən də ondan deməli imtina eləmirdim. Və amma bir başqa səbəbləri var. Başqa səbəblərindən biri odur ki, mən uşağın psixologiyasını haradasa başqalarına nisbətən, adi jurnalistlərə nisbətən daha yaxşı bilirdim. Bəli, onlarla danışırdınız, onlarla danışırdınız, bəli. Və ikinci cəhət ondan ibarətdir ki, mən uşaq ədəbiyyatı mütəxəssisi idim. Mən dünyanın bütün uşaq ədəbiyyatı mütəxəssislərini, Cənnərə Dərini, tutaq ki, Andersen'i, Astrid Lindgren'i və başqa sənətkarı, yəni dünyada nə qədər böyük-böyük uşaq yazıçıları var, Grimm qardaşlarını. Onların hamısının tərcümə hallarını gətirirdim, maraqlı həyat hadisələrini gətirirdim, onların əsərlərinə misallar gətirirdim və bu hər dəfə maraqla qarşılanırdı. Ona görə də mən əlbəttə buraxmaq istəmirdilər. Siz qeyd edirsiniz dünya uşaq ədəbiyyatının nümayəndələrini, Andersen, Lapindir, Taki, Arkadi Qaydaydı, Gemiyolar, Lev Kasiyev, başqalarını. Azərbaycanın
yəni dünya səviyyəsinə çıxa biləcək ki, hər yerdə onu oxusunlar. Uşaq ədəbiyyatının bax bu cür nümayəndələri yetişdi mi? Və yetişmədisi bəlkə elə bunun problemi ideoloji bir problem idi Sovet vaxtı və müstəqillik dövründə də sadəcə olaraq yazmaq istəmədik. Yəni dünyaya çıxmaq istəmədik. Yo, dünyaya çıxmaq deyəndə məsələn mən Süleyman bizim əsərlərimizi tutaq ki, özür istəyirəm, Avropada da, Rusiyada da ya başqa ölkələrdə də oxusunlar. Bizim uşaqlar üçün, bizim yaşlıların uşaqlar üçün yazdığı əsərlər. Yəni bizim klassiklərimizi deyirsiniz, yoxsa bizim müasirlərimizi? Uşaq ədəbiyyatını götürmək olar. Sovet dövrü müasirdir. Vallahi uşaq ədəbiyyatı deyəndə məsələn deyək ki, Süleyman Sani Axundovun əsərləri var da, hekayələri var. Xüsusilə Qaraca qız məsələn dünyada məşhurdur. Bütün dünya ölkələrində yaxşı da qarşılanan bir əsərdir. Və ondan sonra yəni o dövrdə elə idi ki, məsələn tutaq ki mən ola bilsin ki hardasa Süleyman Sani Axundovdan daha çox populyaram. Nəyə görə? Onların imkanları yox idi axı ki, məsələn Rusiya ilə əlaqə saxlasın, tərcüməçilər ilə əlaqə saxlasın, bu tərcüməçilər onu tərcümə etsin, yaysın. Bu imkanları yox idi. Amma bizim imkanlarımız çox oldu. Məsələn mən deyək ki birinci dəfə demək Barto ilə görüşdüm. Barto Rusiyanın ən nəhəng uşaq şairidir. Televiziya xədmən ona görə televiziya minnətdaram. Məni televiziya göndərdi ora. Biz də görüşdük, belə söhbət elədik. Mənə dedi ki, sən uşaq ədəbiyyatını deyəsən yaxşı bilirsən. Bəlkə yazansan sən də. Dedim, xeyr, elə belə hərdən bir uşaqlar üçün şeirlər yazıram. Dedi, birini oxu. Dedim ki, axı mən Azərbaycanca yazıram, siz bilirsiniz, dedi. Dedi, sən oxu, mən qulaq asmam. Mən dərhal başa düşdüm ki, bu mənim şeirimin ritminə qulaq asmaq istəyir. Uşaq ədəbiyyatının bir xüsusiyyəti də onun gözəl ritmi olmalıdır. Bu, onları birləşdirən bir ritm var əslində. Bəli. Millətləri birləşdirən bir ritm var ədəbiyyatda. O, bəli. Deməli, orada mən belə bir şeir oxudum ki, qazanı qaza astılar, qazana bir qaz bastılar, qazın qılçı qırıqdır, qazanın qulpu sarıqdır. Dedi ki, birini də oxuyarsan, dedim, Süleymanın sarı kəhəri var idi, sarı kəhərin sarı yəhəri var idi, Süleymanın sarı kəhəri satıldı, sarı yəhər samanlı atıldı. Bu qadın mənə cavab verməyə əvəzinə, mənə qiymət verməyə əvəzinə, telefonu götürdü ki, mən sizə zəng elədi. Gördüm, orada bir yoğun səs gəldi, dedi ki, bəs Yuri Nəmoviç, burada çox maraqlı bir şair var, bəlkə sən bir onunla görüşəsən, bu çox maraqlıdır. Və bu Yuri Nəmoviç, sonra bildiyi kimi Yuri Kuşak idi. Mənim bütün əsərlərimi rus dilinə çox yüksək səviyyədə tərcümə elədi. Sadəcə müəllim kimi neçə ildir fəaliyyət göstərirsiniz? Vallahi 50-dən çoxdur da, 50-dən çoxdur. Yaxşı oxuyan və pis oxuyan tələbələrdən gəlin danışaq. Zahid Xəlilin özünün bir tədris etmə metodu var. Yəni təlim deyək, tərbiyə deyək. Çünki heç də bütün tələbələr sizi qane eləyə bilməz. Amma hər halda siz müəllim olaraq bütün bunları üzərinizə götürüb və hər hansı bir yönə istiqamətləndirməlisiniz onları. Mən sizə bir şey deyim, müəllimin sevilməyi və tələbənin sevilməyi birinci növbədə müəllimin özündən asılıdır. Müəllimin sinifdə özünü aparmağından, danışığından, tutaq ki, o mövzunu əksiləşdirməkdən və s. ondan çox asılıdır. Belə olanda, yaxşı müəllim olanda, o pis dediyimiz tələbə var ha. O pis tələbə də pis olmur. Bir nümunə göstərək gəlin, bax o pis tələbələrdən. Zahid Xəlilin metodu. Vallahi pis tələbələrim yoxdur. Yəni o tələbələrin hamısı yaxşı. İstifadə edirsinizmi müasir texnologiyalarda? Məsələn, tutaq ki, elə sosial şəbəkələrə üst tutmusunuzmu? İstifadə eləmək yox. Kurikulumun ilk müəlliflərindən biri mənəm. Sizsiz. Bəli. Aha. Yəni o müəlliflərdən, o çox böyük bir müəllif kollektivi idi və o kollektivlərdən birinin sədri mən idim. Elə özüm də hazırdım onu. Bizim üçün bu çox qaranlıq bir şey idi. Biz xaricdən gətirmişdik. Biz özümüz onu dərk edənə qədər xeyli müddət keçdi. İndi artıq məsələn mən sizə bir şey deyim. Bax məktəblərə mən çox tez-tez gedirəm. Yəni sizin hamınızdan fərqli olaraq mən məktəbə çox tez gedirəm. Və mən gedib görürəm ki, artıq bizim elə müəllimlərimiz yetişir, xüsusilə ibtidai məktəb müəllimləri. Məsələn, onlar artıq uşaqları müstəqil şəkildə yetişdirməyə bacarırlar. Fərdim, kəsindir tələbə olub imtihanda? Kəsdiyim yox, tələbə olmuyor. Kömək eləmişsiniz? Kömək deyəndə, bir dəfə mən sizə bir şey deyim, rektor məni çağırdı yanına ki, bax sən bu yazıya müsbət qiymət vermişsən. Bunu nəyin əsasında? Dedim, bir dənə cümlə var orada, onu oxuyun. Bir dənə cümlə, deməli, o bizim dünya ədəbiyyatından, uşaq yazıçılarından birinin sözüydü, bir dənə cümləsiydi. Dedim ki, bu bir cümləni bu oxuyubsa, deməli, buna qiymət düşür.
Bir de var heç nə oxumasın. Bir de var ki, bu görür hardan deyir. Məsələn, deyək ki, dünya ədəbiyyatından hansı alimizə fikrini deyir, hansı yazısınsa fikrini deyir. Bax, o bir söz anlayışının özü, onun məsuliyyəti daha böyükdür. Mən o bir sözə gəlmək istəyirəm. Bəli. Bu 91-lər sözüdür. Hansı ki, bugünkü Azərbaycan dövlətçiliyinin əsasında dayanan amillərdən biri olub. Bəli. 91-lərdən olmuşsunuz. Bəli. Milli liderimiz Heydər Əliyevin yenidən Bəli. Azərbaycan rəhbərliyinə qayıtması ilə bağlı ona müraciət ünvanlayan 91 ziyalımızdan birisiniz. Bəli. Bu barədə istəyirəm danışaq ki, bu təşəbbüs kimdən gəldi ilk dəfə? Bu təşəbbüsə qoşulmaq özə çətin bir dövr idi həmin illər. Necə oldu ki, Zahid Xəlil də məhz bu sıralara qazandı? Bunu bir şəxsiyyətin adı ilə bağlamaq məncə düz deyil. Bəzi yoldaşlarda belə bir həvəs var ki, hamı desin ki, filankəs yaradı bunu. Bu Heydər Əliyev elə bir şəxsiyyət idi ki, biz deməli o vəziyyətimiz də elə idi ki, demək Azərbaycan parçalanmaq üzrə idi. Siz bilirsiniz ki, şimal o yana gedəcəkdi, cənub bu yana gedəcəkdi. Yəni parçalanmaq üzrə idi və ölkəni idarə eləyə bilən adam yox idi. Heydər Əliyev də gəlib deməli Naxçıvanda oturmuşdu. O biz tez-tez görüşürdük insanlarla, yəni çoxlu o dövrün ziyalıları tez-tez görüşürdük müxtəlif cəmiyyətlərdə, təşkilatlarda və birdən ağlımıza gəldi ki, gəlin elə Heydər Əliyevə müraciət ünvanlayaq. Və o müraciət indi bir bunu asan deyirik. Təsəvvür edin ki, hakimiyyət başında başqa bir prezident oturub. Sən isə deyirsən ki, yox, o prezident olmasın, bu gəlsin hakimiyyətə. Bu elə belə iş deyildi ki. Ona görə də deməli o 91-lərin nümayəndələrini, məsələn, mən elə özüm də daxil olmaqla mən onları alqışlayıram, mən onları deyirəm ki, nə yaxşı ki, biz o zaman Heydər Əliyevi dəvət elədi və nə yaxşı ki, o qəbul elədi. Çünki Heydər Əliyevi mən Moskvada görmüşdüm. Mənim deməli Salam Cırtdan kitabım Moskvada Vostavkaya qoyulmuşdu. Onda Heydər Əliyev gəlmişdi o Vostavkaya və o məni də görüşdürmüşdülər ondan. Biz düşünürdük ki, Heydər Əliyev qəbul eləməyəcək, amma Heydər Əliyev bizim bu fikrimizi deməli bəyəndi, gəldi və çox şükür də ki, gəldi. Azərbaycan yenidən qayıtdı özünün firavan həyatına. Zahid müəllim, biraz ailənizdən danışaq, övladlarınızdan. Onlara necə istiqamət vermisinizmi, yoxsa özləri istədiklərini? Yox, indi həyat, bilirsən, o istiqamət vermək, həyat... Əvəzində xüsusi bir təlim metodunuz olmalıdır da evdə də, çünki siz bütün bir kiçik yaşlı oxuculara məsləhətlər vermişsiniz. Evdə necə olur? Bax, mən sizə bir şey deyim də. Evdə ailənin tərbiyəsi ailənin özünün münasibətindən asılıdır. Əlbəttə. Bir-biri ilə. Ər arvad bir-birindən necə yola gedir? Ər tutaq ki, evdə hansı işləri görür, necə münasibət bəsləyir? Uşağa xüsusi təyinat vermək lazım deyil. Mən ömrümdə, mənim üç qızım olub. Mən heç zaman deməmişəm ki, ay uşaqlar, siz elmin dalınca gedin. Amma onların üçü də elmlər namizədə oldu. Biri hətta o rəhmətə gedən, tez rəhmətə gitti qızım. O elmlər doktoru idi, artıq deməli gəlmişdi, bugün sabah çıxarıydı tribunaya. Amma mən onlara heç zaman demədim ki, siz gedin elm dalınca. Onu o ailə münasibətlərinin özü yetişdirir, mühit yetişdirir. Ona görə də, məsələn, mən durum deyim ki, mənim xüsusi konsepsiyam var idi, yox idi. Elə konsepsiyam mənim öz şəxsiyyətim idi. Onda yumuşaq bir xarakterə malik insan olması yaxşı mənada. Bəncə, yəni, bəli. Sərt yox, amma düzgün istiqamət göstərən, eyni zamanda çox yumuşaq bəli. Və təvazökar deyil. Eyni zamanda ta ki, hər hansı bir səhvə qarşı biraz sərtliyim var idi. Sərtliyiniz var. Biraz sərtliyim var idi, çünki o sərtliyi eləməsən, uşaqdır da bu. Uşaq oynayır, gülür, bir də maşında getdiyimiz yerdə tutaq ki, uşaqlar atıldı, düşdü, elədi, birinə mən qayıtdım, bir şillə edişdi, vurdum. Şillə də vurmuşsunuz. Şillə də vurmuşam əlbəttə. Amma elə onunla da onların o şiddikləri qutardı və başa düşürdülər ki, olmaz, böyüklər olan yerdə. Yazdığınız əsərlərdə, yəni uşaq ədəbiyyatı nümunələrində özünüzün bir personajınız var, Zahid Xəlil var orada. Yəni aydın məsələdir ki, hamısı sizə məxsusdur. Amma özünüz, öz prototipinizi yaratmışsınız orada və onun dili ilə danışırsınız. Yox, elə bir prototipim yoxdur, amma mənim yazdığım əsərlərin hamısı ilə mənim özümlə. Aha. Özümün xarakterimdir, özümün düşüncə tərzimdir, özüm necə ola bilərəm, bu məqamda mən necə hərəkət edə bilərəm. Bax, onlar hamısı məhz oradadır. Yoxsa mən götürüm, demək Dəmir Yumruq Dastanında bir qoca şair obrazı var. O mənim özüm. Mən onu sual verirdim məsələn. O mənim özüməm. Amma orada demirəm ki, mənəm. Axırda lap balaca mühtərizənin arasında yazıram ki, oxucular heç olmasa bilsinlər ki, bu kimdir, onu yazıram. Zahid müəllim, təşəkkür edirik.
belə maraqlı və səmimi müsahibəyə görə və mən sözün əsl mənasında Zahid Xəlili bir daha özüm üçün bir açdım onun şəxsiyyətini. Çox sağ olun. Minnətdarıq sizə. Çox sağ olun, təşəkkür edirəm. Mən də sizə minnətdaram ki, siz bizim haqqımızda zəhmət çəkirsiniz. Çox belə vaxtınızı itirirsiniz, bizi oxuculara təzdən tanış edirsiniz. Bizi cəmiyyətə təzdən təqdim edirsiniz. Təşəkkür edirəm. Bizim borcumuzdur. Sağ olun. Real TV-də Azərbaycanın əməkdar müəllimi, filologiya elmləri doktoru, yazıcı, professor Zahid Xəlilin profili idi. Çəkilişə göstərdiyi köməyə görə Nizami Kino Mərkəzinə dərin təşəkkürümüzü bildiririk. Ən sevimli filmləri Nizami Kino Mərkəzində gəlib, sizə uyğun vaxtda seyr edə bilərsiniz.